Latafet, neçə vaxtdır burdasan? Sabah bir ay olacak. Sabah bir ay olacak. Bir ay. Aynı 18. 30 güne 37 illik bir informasiyasız, məlumatsız. Hansı Evet. məlumatla gəlmişdin sən mənim yanıma? Anamın adı Nina'dır. Mənim adım Günay'dır. Atan Naxçıvanlıdır. Atam da Naxçıvanlıdır. Bu informasiyanı. Bir de biz ona da uşaq evinden Bəli. gelmiş. Başqa bir fakt Yok, var idi mi yok, sənin yok. əlində? Dört tane məlumat. O da her insanın ağzından. Və bütün sənin mənə dediyin məlumatların hamısı yanlış idi. Səni Gedirdim qınamıram ha. evinde işləyirdim ki əmin insanı ki belki yoldaşından mı kayınanasından mı soruşum hiç ne demiş dedi ne inir seni Əsikər Kərbəlayı anandı da bakıp sana atandı bakıp ne inir sen bana Ancaq bu müddət ərzində sənin mənə verdiyin bütün informasiyalar yanlış idi. Mən araşdırdım, baxdım və bütün faktlar ortaya çıxdı. Və bugün sənin üçün çox fərqli bir gün olacaqdı. Həyatında heç yaşamadığın bir günü yaşayacaqsan bugün sən bu studiyada. Bir dənə bunu sənə zəmanət verirəm. Heç vaxt yaşamadığın bir günü bugün bu studiyada yaşayacaqsan sən. Yaşadacam sən o günü. Teşekkür ederim. Çünkü ben buraya ümit kapısı gelip gelmeyeceğim Zahar Mellim. O kadar mənə əziyyətler çektim. O kadar o evladıma göre o kadar danlaqlar çektim. Dayı benim başıma neler gelmiyor Zahar Mellim neler gelmiyor. Valla desem belki 10 tane kitap açılar. Hamına dedim ki kurbanın oğlum, qadan alım, vaxtında vədəsində mənə deyim, bilim. Ne inirsən lazım deyim. Dedim yok hemen Zar müəllimi. O Ve sen ne yaxşı ki bura geldin. çok istiqamət verirdiler mənə. Dedim yok yeter mən. 2 ay bundan qabaq bir dənə böyük zərbə aldım. Həmin o xanım məni döydü evində. Həyətində. Döydü məni. Ondan sonra dedim Lətafət. Namusumu, qiriyyətimi saxladığın kimi. Şəxsiyyətimi kiminsə qabağında alçatma. O məni çox titrətdi. O xanım məni döydü həyətində. Mən alçalmadım onun qabağında. Çünki vaxtikən mən də təqsirimi boynuma alıb özümə danlaq eləmişim. Dedim bilirsən nə var? Xanım, təşəkkür edirəm. Amma mənim bir ümidim Allah, ikinci də Zahar müəllimdir. Mən bu ATV-nin qapısından əliboş yola getməyəcəyəm. Çox doğru elədin. Çox doğru elədin. Çünki sən hara gəlmək, bura gələn insanlar... Bir saniyə, bir saniyə. Bura gələn insanlar ola bilər ki, həyatlarında nəsə biraz gec baş versin. Amma baş verməmək ehtimalı yoxdur. Həqiqəti çünki biz burada göstərməyə çalışırıq. Bəzən mənə söylüyorlar, bəzən mənə deyirlər ki, sən niyə belə eləmirsən, sən də belə elə, sən bunu niyə belə eləmirsən, deyirəm, o mənim xislətim deyil. Mən çünki onda özüm olmayacağım o programda. Mən onda başqa bir zaur görəcəksiniz qarşınızda və altdan yazacaqsınız ki, bu niyə belə eləyir? O mən özümə yaraşdırmaram, mümkün deyil. Mən reallıq, doğruluq, həqiqət nədirsə, uzun çəkər, gec çəkər, amma baş verər. Allah razı olsun. Doğrudan da çok büyük hadisədir, elə deyil mi? Burada oturan insanlar var ve bizi milyonlarla izleyen insanlar var. 37 yıl sen kimliğini bilmeyesen. Kimin kızı olduğunu bilmeyesen. Atanın kim olduğunu, qanın kimin qanını daşıdığını bilmeyesen. Ve bugün nihayet bütün bu şeyler hamısı açılacak. İnşallah. Ve sana göre bu kapıdan gelecek adamlar var, adam demirəm. Adamlar. Allah sizleri korusun, Allah koşa balaları bu korusun. 37 ildən sonra... Şükür Allah'a. Real. Şükür dəqiq. Doğru. Təsdiqlənmiş. Həqiqət. Fakt. Mən sənə 15 gündən sonra deməyəcəm ki... Aa, bilirsən, belə deyilmiş. Ben sana bugün bütün həqiqətləri açacağım. Bütün həqiqətləri. Ve sen bütün həqiqətləri çılpaqlığıyla burada görəcəksən. Kimsən, kimin qızısan, atan kimdi, anan kimdi, baban kimdi, nəslin, kökün kimdi.
kimlerin var? Atan hardadır? Anan hardadır? Anam sağdır. Hamısını bugün biləcəksən. Gözün qapıda olsun. Şükür Allah'ım. Gözün qapıda olsun, Lətafət. Bugün burada hələ ilk olaraq Lətafət həyatının ən şokunu yaşayacaq. Siz təsəvvür edirsiniz, 37 il sən bilməyəsən ki, sən kimin qızısan, kimin qanını daşıyırsan. 37 il bilməyəsən atan kimdir, anan kimdir, əsl adın nədir, baban kimdir, nənən kimdir, nəslin kimdir, kökün kimdir, bilməyəsən. 37 il bu acı ilə, bu həsrətlə yaşayasan. Və 30 günün ərzində bəlli ola hər şey. Allah böyükdür. 37 il çəkdirdi, 30 günə muradına gətirdi, çatdırdı. Və Allah o qədər böyükdür ki, Lətafət, bəlkə də sənin bax bu inamın, Allaha duaların, ana deyib dad deməyin, ana həsrəti ilə yaşamağın, bax bütün bunlar hamısı bəlkə də sənin mükafatın idi. Mən heç vaxt gecələr yatmamışam. Deyirəm ki, görsən anam hardadır, anamı düşünmüşəm. Həmişə ümitsizin yanında olmuşam. Mən ömür boyu danlaq götürmüşəm, amma kimisə danlamamışam. Paltarım olmayıb səbr eləmişəm, pulum olmayıb səbr eləmişəm. Ancaq əlim duvada olub, amma bu günü gözləyirdim. Çünki yuxularım o qədər mənə düzgün gəlib çıxırdı ki. İçində nə duyğu var? Bugün burada sən kimləri görə biləcəksən? Bugün bir yuxu görmüşəm. Nə? Görürəm ki, Zahar müəllim, hamı burada əyləşənlər gül əlində dayanıb, mənə gözləyirlər. Mən də hirslənmişəm, gəlmirəm. Sonra gəlirəm oradan, Zahar müəllim əyləşmişsə oradan, deyirsək ki, hər şey mən istədiyim kimidir də. Kapı açılır, bir 10 nəfərə yaxın adam gəlir. Səhər gördüm ki, azanlıdır. Bir günləri Allah bütün şəhidlərimizi rəhmət eləsin. Veys İsmailovun bir günə 2 ili tamamdır. Zeynəb ana, əllərindən öpürəm. Bir günləri oradan gəlirdim. Allah bütün şəhid analarını amin, amin. Və şəhid dərsindən sizə salamlar öpürəm var. Öpürəm onların hamısının əllərindən. Sizə salam söyləyin. Əllərindən öpürəm. Çox sağ ol. Salam gətirən də sağ olsun. Salam göndərən də sağ olsun. Sadəcə olaraq DNT analizləri siz gözəl bilirsiniz ki, onlar 10 gün, 15 gün çəkir. Bəli. Dəqiqliyinə görə bunu dövlət, hələ dövlətdə bu ediləndə bir aya qədər çəkir. Bir aya qədər məhkəmə tibbi ekspertizası bunu eləyəndə. Nə gözəl, xoşbəxt. Özəl qurumlar bunu eləyəndə 15 gün. Sənə DNT ehtiyacı olmayacaq, qızım. Mən sənə faktı gətirirəm. Bir günə DNT olunmur, bir həftəyə DNT olunmur. Mən sizə inanırdım. Bu saxtakarlıqdır hamısı, bunu bilirsiniz. Bu ümit qapısından mən gülə-gülə çıxacaq. Bəli. Və onu verən, əgər bir həftəyə kimsə DNT analizi verirsə, onu məhkəməyə verəb, onu tutturmaq, oranı bağlatdırmaq olar. Ki, sən bir həftəyə necə verdin? Çünki o analizlər, markerlər ölçülməlidir. Amma sənin DNT ehtiyacın yoxdur, qızım. DNT ehtiyacın yoxdur. Çox zirəki idim. 20 yaşında dəhşət zirəklik gəldi mənə. Dedim, ay Allah, bir gün oturmuşdum evdə, özümdən belə mübahisə apardım ki, dedim, ay Lətiş, sən bu nədir də? Elə sındırırsan, dağıdırsan, ancaq belə. Dedim, vallahi billahi, ya mənim anamda bu zirəklik var, ya da ki, atamda, ya babamda, ya nəsində. Mən sənə bir şey deyim, bir ipucu verə bilərəm ki, sənin atanda o zirəklik var. Baş. Sən bu zirəklikdə, bu çeviklikdə, bu emosionallıqda, bu hərəkətlilikdə atana oxşamısan. Çünki mən özüm... Niyə? Soruşmursan niyə? Yox, mən zaten hamısını tapmışam. Tanıyırsınız da onu. Tanıyıram da. Savdı be. Hamısı bugün burada bilinəcəkdir. Çünki sənin atan... Vəzifəli adamdır. Hə? Vəzifəli adamdır. Heç soruşmur, kəndçidir. Bax, bunu bir adam niyə soruşmur atasını axtaranlardan? Fəhlədir mi, kəndçidir mi? Kim itkisini axtarır, deyir, vəzifəlidir, pulludur. Yox, pul yox, mən atamı bilsən... Nə axtarışdı bu ya? Sən bax, birinci dilinə niyə o sual gəldi sənə? Nə bilim, belə möhkəm, belə... Təəccübləndim. Vəzifəlidir də, müəllim.
Ad adama o deyirik kasıb nəyin adını nə qoyan kimi İraq İraq böyüklərdən, İraq böyüklərdən, İraq böyüklərdən. Lətafət, sən niyə birinci soruşmursan ki, mənim atam sağdımı, sağ deyilmi? Mənim anam anan həmişə soruşmursan. Atam sağdımı, sağ deyil, atam vəzifəlidir. Atama oxşayıram zar, atamın qüvvəti məndə varsa, onu bilirəm ki, sağ. Atanın genindən sənə elə bir şey ötürülüb ki, bu fitrətdir. Bu fitrətdir. Mən səni götürən... atam şairdir də. Yox. Yazmaq var məndə. Yox. Sənin atan əslində incəsənət adamı olubdur. Tanınan adam olubdur. Sən mənə o qədər vadar eləyəcəksən ki, hər şeyi açıb tökəcəm bura, cəmaat gəlməmiş. Tanınan insan olubdur. Maşallah. Zamanında çox məşhur, keçmiş SSR-də çox məşhur bir insan olub sənin atan. 37 ildən sonra sən burada bunların hamısını biləcəksən, qızım, səbirli ol. Deyə bilərəm ki, sənin anan, sən 3 yaşına qədər sənin yanına gəlib gedir. Və təxminən 3 yaş yarım, 4 yaşında olanda anan təkrar gəlir ora. Çünki ananın səhhətində problemlər var idi. Səni saxlamaq iqtidarında deyildi. Dünən buradaydınız da kifayət xan. Dünən yox idiniz. Biz məlumatlar verdik ki, Lətafətin anası uzun illər şizofreniyadan əziyyət çəkib. Fakt. Yox. Artıq biz o periodları da öyrəndik. Neçənci ildən neçənci ilə qədər. 85-ci ildə hamilə olur. May ayının, deməli, aprel ayından hamilə girir Maştağada yerləşən ruh əsəb dispanserinə. Doğum vaxtı gələndə təcili doğuş kimi Semaşqaya gətirirlər. Doğuşu edir, 16 gün orada yatır, təkrar Maştağıya ruh əsəb dispanserinə qaytarırlar. Anlaqsız olur doğanda. 10 il keçir, 94-cü ildə, 9 ildən sonra sənin anan təkrar Maştağada məhz ruhi əsəb dispanserinə yatırılır. 6 aylıq müalicə alır. Sonra tamamən düzəlir ana. Və sənin anan sənin ardınca anlaqlı olanda... Ağlı üstünə gələndə, özür istəyirəm, belə söyləyəcəm bu ifadəni. Gələndə artıq sən uşaq evində olmursan. Səni övladlığa verirlər, səni tapmır. Sənin böyük bir görüşün olacaq. Xəbəriniz yoxdur. Hər şeyini tapmışam. Özət kəsini. Hər kəsini tapmışam. Özət kəsini. Bravo. Real. Reallı. Sənin bugün, əziz bacım, bir qardaş olaraq əlimi çiyninə qoyuram. Sənin bugün yaslarda mərsiyə xanlıq etməyinin kökündə bilirsən mi, dayanır? Nə dayanır? Nə dayanır? Sənə görə nə dayanır? Sizin sözünüzün... Sənə görə nə dayanır, səncə? Sən bildiyin, kim öyrədib bunları sənə? O nə, Allah... Cəm ölənlərə rəhmət etsin, Həçxan müəllim. Həçxanım? Durna xanım. Durna xanım. Bəli, Durna xanımın yanına səni kim göndərmişdi? Atam rəhməti Hüseyin ağa. Anamla bərabər. Ananla bərabər? Bəli. Kəblə xanımla bəli, bərabər? Bəli, Kərbəlayı Məşət xanım, Kərbəlayı xanım. Sən düşünürsən ki, sən buna görə Mərsiyə xanlıq öyrənmisən? Yox, o mənim öyrənməyə yox. Mən 6 yaşından
Həcəzimi minbərlərində çox olmuşam. Bilirsən niyə? Çünki onun nənəsi də Mərsiyə xan olur. Doğma nənə. Ooo, la ilahe illallah. Bu sənə gendən gəlibdir. Mən apar o qədər adamı yanına qoy, mən Mərsiyə deyə bilərəm. Xeyr, bədahətən gəlirsə, gendən gəlir. Qızım, hələ çox şeylər öyrənəcəksən burada. Lətafət, gəl yanıma. Mənim üçün, əziz bacım, asan da olmadı bu məsələ. Necə ki, digər taleyləri də mənim üçün asan deyil bunların çözümünü tapmaq, araşdırmaq, bura bir peşəkar komanda lazımdır. Və özəlliyimiz və fərqimiz də bundadır ki, biz hər şeyi öz adı ilə və olduğu kimi çağırırıq. Mübaliğəsiz, şişirtməsiz. Və 21 ildə qarşımıza qoyduğumuz məqsəd bu xalqa xidmət olubdur. Şükür Allaha. Kim yıxmaq istəsə də. O gün mən Oscarların təqdimatına baxırdım. Bir aktrisa deyir ki, Allah açdığı qapını bağlama və Allahın açdığı qapını kimsə bağlaya bilməz. Bunu biləsən. Bugün bu qapını mən açmıram. Bugün 37 ildən sonra bu qapı Allahın izni ilə və lütfü ilə, mərhəməti ilə, sənin ədəbinə, sənin imanına, sənin mənəvi saflığına görə açır Allah Teala bugün bu qapını sənin üzünə. 37 il bu qapı sənin üzünə bağlı olub. Bu qapı yox, çox qapılar. Bəlkə də mən o atana, anana, səni götürənlərə rəhmət diləyirəm. Bax, bu kişi ilə bu qadına. Allah onlara rəhmət eləsin. Bəlkə götürməsəydilər, saxlamasaydılar, sən tamam başqa bir yerlərdə ola bilərdin. Bəlkə də həyatda olmazdın. Yenə də onların ruhu qarşısında mən baş əyirəm. Sizə minnətdaram. Mən əminəm ki, bugün sizin də ruhunuz şad olacaq. Mən əminəm ki, bugün siz də buradasınız. Bax, bu studiyadasınız. Ruhlarınız burada studiyadadır. 37 il gələndə sən o qədər, onu psixoloqlarımız daha yaxşı bilirlər, dağınıq fikirlisən ki, bir yerdən o fikrə, bu fikirdən bu fikrə səni qınamıram. Hamı səni qınadı, hamı səndən yazdı, onu orada nəyə oturubdu, nəyə görə gəlib ora, hərdən tapacaq o anasını, yalan danışır, bir sözü o birisini təsdiqləmir. Bunlar hamısı, mən içimdə hiss eləyirdim əslində bu günü. Mən hamını eşidərəm. Amma lazım bildiyimi dinləyərəm. Eşitməklə dinləməyin arasında çox fərq var. Mən lazım bildiklərimi dinlədim. Ən lazım bildiyi də mənim ürəyimin və beynimin səsidir. Mən həmişə ona qulaq asıram. Əgər ona qulaq asmasaydım bugün sən orada,
bu kapının açılmağını gözləməzdin. Bu kapıdan gələcək insanları görmək üçün burada dayanmazdın. Mən əvvəla çox istəyirəm, bugün mən bilirsiniz, mənim arxamda böyük bir komanda var. Güclü komanda var. Mənim dəyərli işçilərim var burada, çalışırlar, əziyyət çəkirlər. Mən onların zəhmətini alqışlayıram. Peşəkar jurnalistlər var. Hələ kimlərsə, heç nə TV-nin T-sından xəbər olmayanda, jurnalistikanın J-sından xəbər olmayanda, artıq saçını bu jurnalistika davardan insanlar var ki, bizdə çalışırlar burada. Təranə xanım, bu kanalın, bu komandanın ən güclü redaktorları. Minnətdaram sizə, hamınıza. Elbrus, təşəkkür edirəm hamınıza. Faik, Sevinç, hər birinizə, Əlqərəz, hamınızın adını çəkmək kimi bir məcburiyyətim yoxdur. Ona görə də hamınıza təşəkkür edirəm. Hamınız da bildiniz, hər birinizə minnətdaram. Və sənin bugün bu qapıdan gələcək insanlar, mən əslində səndən də çox həyəcanlıyam. Tam səmimiyyətimlə deyirəm, mən də görməmişəm o adamları. Allahım şahiddir ki, mən də görməmişəm. Mənim yalan palandan işim olmaz. Bəli. Mən içində nə duyğum var? Mən sizə güvənib gəlmişəm, hər şeyi biləm ki, yaxşı olacaq. Çox arxalıyam, çünki yuxarıda Allahım, aşağıda sizsiz. Siz mənə... Sən özün mənə bir dənə kişi qızı kimi düzünü deyəm. Buyur. Kişi qızı kimi laf ürəklə deyirəm. Əvvəla bu kişiyə görə də kişi qızı Allah kimi deyirəm sənə. Allah rəhmət olsun, hə, qurban olarım onun yatdığı məsələ. Və sənin atan, o məşhur atana görə də kişi qızı kimi deyirəm. Çünki sənin hər iki atan həm götürən, həm saxlayan atan əsil kişi olublar. Bəli. Həm götürən, həm dünyaya gətirən qadın əsil qadın olublar. Allah rəhmət olsun. Sən əslində şanslısan. Bəli. Həqiqətən şanslısan. Şanslarım çoxdur. Valla şanslısan. Bəli. Düzdür, bəxtəvərçilik sözündən xoşum gəlmir. Günay ilə ikimizin də ən sevmədiyimiz sözdür. Bəxtəvərsən sözündən. Mən elə gəlir o qarğışdır. Mən elə gəlir, kimsə kiməsə deyəndə ki, bəxtəvərsən deyəndə, biləm qarğış eləyir. Bəxtəvər sözü, yox, bəxtəvər sözü yaxşı sözdür, amma onu kiməsə deyəndə, biləm qarğış eləyir. Əslində nəzərə gətirir, gözə gətirir, bacarırsan sən də ol. Bəxtəvərçilik demirəm, amma xoşbəxtsən. İlk öncə ona görə ki, Allah Taala səni belə mükafatlandırıb. Ona görə də itirdiklərinizə və qazandıqlarınıza rəğmən şükür Allah sənə deyəcəksiniz. Bəli, şükür Allah. Bəli. Bunu bilin. Çox səbirli olmuşam. Çox da səbir eləmişəm. Bu vaxta qədər... Onlar birinci mən keçim özüm görüm sonra. Siz aç da, aç da. Açacağım da. İlk öncə səni dost doğma qardaşınla görüşdürəcəm. Dost doğma qardaşın! Zalidin, gəl studiya! 37 ildə...
Bizimle senin möcüzevi uğuru, real uğuru, hakikat uğuru. Sevinç. Dayandır Efri. Dayandırın Efri.